47 yaşlı Asif Quluyev hələ orta məktəbdə oxuyarkən qədim el sənətimiz olan saz bəndliyin ecazkar sirlərini mənimsəyib. Digər alətlər hazırlamaqla bağlı sənətlərdən fərqli olaraq, xalq dilində saz düzəltmək ta qədimdən saz bağlamaq, saz bənd kimi ifadə olunub ki, bu da sazın mistik xarakteri ilə bağlı olaraq, onun yalnız ilahi qüvvənin hökmü ilə ərsəyə gətirilməsinin mümkünlüyü anlamına gəlir. Asif Usta sazbəndliyi mərhum atası, tanınmış el sənətkarı və sazbəndi Aşıq Əlişdən öyrənib. Gənc Asif digər yurddaşları kimi Kəlbəcəri məcburən tərk etdikdən sonra Gəncədə musiqi texnikumunda təhsil alıb, hazırda musiqi məktəbində dərs deyir. Asif müəllimi digər alət hazırlayanlardan fərqləndirən başlıca xüsusiyyət onun universallığıdır. Yəni o, təkcə saz deyil, şərq xalqlarına məxsus onlarla digər simli musiqi alətini sıfırdan başlayaraq tam düzəldib ərsəyə gətirə bilir. Məhz bu xüsusiyyətləri onu musiqi sənəti aləmində tanıdıb. Atam çox kamil bir ustaydı. Həm kamil aşıq idi, həm də kamil ustaydı. Atamın bu gün respublikada adından sanılan tanınan şagirdləri var ki, aşıq alətləri dağlı. İlkin olaraq saz aləti düzəltmişəm, sonra tar düzəltmişəm, sonra kamança, tambur, türk sazı, ud düzəltmişəm, bu gördüyünüz qanun alətin. Yəni bunların hamısını düzəldirəm və bunların dilini də bilirəm, hansı alətin, hansı xüsusiyyətinə tərk ki, evdəki, məsəl üçün, iki uşaq olar, biri şıltaq olar, biri hərə bir şey istəyər, onların könlünü almaq üçün ki, heç hansı səndən inciməsin. Rəmşin gitaralarını düzəltmişəm, ona dəfələrlə gitaralar düzəltmişəm, yəni sıfırdan özü sifariş verib düzəltmişəm. Heç kəsdən narazılıq eləməyib və mən belə deyə bilərəm ki, bir Azərbaycan xalqının evladı olaraq mən bunu bacardım. Asif müəllim alət düzəltmək və onun səslənmə xüsusiyyətlərini bir elm kimi mükəmməl mənimsəmək üçün neçə-neçə kitablar oxuduğunu söylüyür. Usta onu da bildirir ki, yerli ağac materialları ilə yanaşı Rusiya, Türkiyə, Hindistan, Çin, Yaponiya, Braziliya kimi ölkələrdə internetlə daim əlaqədə olduğu usta həmkarlarının köməyi ilə xaricdə bitən nadir ağac materialları da əldə edə bilib. Onların bəziləri 100 il ərzində qurudularaq lazımi səslənmə xüsusiyyətlərinə gətirilmiş taxtalardır. Odur ki, hətta bizdə rast gəlinməyən digər alətlər ustanın əlində asanlıqla ram olur. Məsəl üçün, bu uyğur xalqına məxsus kamançadır ki, bizimkindən fərqli olaraq onun bu üst təbəqəsi ağaçdandır və qəribə bir xüsusiyyəti odur ki, bunun içərisində deməli, ilan dərisindən, anakonda dərisindən bir təbəqə var ki, o da bunun ecazkar səslənməsinə səbəb olur. Bu kamanı ölkədə və xaricdə tanınmış bir musiqiçimiz onu ifa üçün necə deyərlər, daha ələ yatımlı etmək xahişi ilə ustaya gətirib. Elə Gəncədəki musiqi ifaçıları da bildirirlər ki, Asif müəllim hər hansı aləti onun ifaçısının ruhuna və hətta ifa tərzinə uyğun düzəltməyi dəqiq bacarır. Bizim öz xüsusiyyətimizə uyğun, məsələn, mənim xarakterim elədir ki, Asif müəllim bilir ki, mən hansı Avropa stilli və yaxud şərq stilli hansı musiqini daha çox bacarıramsa, o aləti mənim özümə uyğun düzəltməyi, mənim xahişimlə ki, bunu belə düzəltmək lazımdır, onu bacarır. O da maraqlıdır ki, Asif usta aləti düzəltdikdən sonra onun ruhunu duymaq üçün bəzən saatlarla onu ifa edir. Xüsusən sazın göylərdən endirmiş olduğu səsini yerlə əbədi bağlayır. Zakir Muradov, Nazim Quliyev, Gəncə Space.